dostlar, əvvəla çoxdankı arzumdur, neçə aylardır deyirəm, amma həyata keçirə bilmirdik. Yığışıb bir-birimizlə üzünə baxmaq, bir-birimizin sevincini paylaşmaq, gülər üzünü görmək. Bugün həmin gündür və bugün dostlar bir araya nəhayət ki gələ bildi. Və buraya yığışmaqda da əsas məqsədimiz nədir? Bizi birləşdirən, bizi bağlayan hisslərimizi ifadə etmək. Mən ürəkdən hamınızı salamlayıram, mənim əzizlərim. Biz əqidədaşlarıq. Dünya görüşümüz eyni, vətən sevgimiz eyni, xalqa olan məhəbbətimiz eyni. Təəssüflər olsun ki, negativ şeylərə də ürəyi ağrıyan insanlar eyni. Ona görə biz bugün yığışıb bayrama hazırlıq görürük. Nə bayramına? Biz 25-ci ili tamamlayırıq, 26-cı ilə qədəm qoyuruq. Mənə elə gəlir ki, 25-ci il pis il olmadı. Hamımız sağ-salamatıq, hamımız işləyirik, hamımız ki yazdıq, pozduq. Dostlarımın əsərlərini oxuduqca qürurlanırım. Bu yaxınlarda Abid müəllimin 70 illiyini qeyd etdik. Onun vəsiqəsi ilə xarici görünüşü, fizioloji bədəni tamamilə bir-birinə ziddir. 50 yaşında gəncdir. Və bu hadisələrdən biri də Mina xanımın ayın 15-də yapıldı. Onu fürsətdən istəyib təbrik eləmək istəyirəm və dostlarımın adından Mina xanım sizə ürəkdən təbrik edirəm və kiçik bir hədiyyəni sizə çatdırmaq istəyirəm. Bax, bu bütün dostlarımızın adından bu gözəl bir şaldır. Üstünüzə çaldığınız zaman dostlarımızı hamısını yad edersiniz. Sağ olun. Əziz dostlar, biz beləcə yeni ili qarşılayırıq. Bizim gözəl bir qrupumuz var. Türkçülər, Turançılar qrupu. Başta bizim hörmətli dostumuz, tanınmış alim Türkoğlu, Tofiq Məlikli olmaqla. Beləcə və ümumi belə bir fikirdə biz həmrəyik ki, Azərbaycan 2026-cı ildə öz mövqeyini daha çox gücləndirəcək. İnşallah Azərbaycanlılar daha firavan həyat yaşayacaqlar və beləliklə həm Azərbaycan, həm böyük bir Türk dünyamız bir sürəkli, davamlı, dayanıqlı bir inkişaf yoluna qədəm qoyacaq. Yeni iliniz mübarək, əziz dostlar. 25-ci il sona yetir. Biz 26-cı ilə qədəm qoyacaq bir ən qısa vaxtda. Mən keçən il bu il anlamında, 25-ci il anlamında mənim öz payıma deyim, müəyyən işləri yekunlaşdırmışam. Elmi sahədə kitab yazmışam. Onun çapı gələn olacaqdır. Ədəbi yaradıcılıqla bağlı kitabım hazırlığı gələn çap olunacaqdır. Bu ildə Beynəlxalq Aytmatov Akademiyasına üzv qəbul ediblər. Bunlar mənim uğurlarımdır. Ancaq 25 il bu bir qərinədir. Bu anlamda bütün əsrin 1/4 başa çatır və bu 1/4-də Azərbaycanımız çox böyük həm çətinliklərlə uğraşıb, həm də çox böyük uğurları olubdur. Bu uğurlar bizim xalqımızın, bizim millətimizin, bizim dövlətimizin uğurlarıdır. Mən gələn ildən və gələcək illərdən
həm öz payıma, öz fəaliyyətimdən, həm də bütün xalqımızın, dövlətimizin adına çox böyük bu 25 ildə görülən böyük işlərin davamı anlamında, bu təkamül anlamında çox böyük xoş deməli xəbərlər, uğurlar, qələbələr gözləyirəm. Çünki onların zəmin olaraq hazırlanıb o uğurların, qələbələrin deməli əsası. Bax belə. Mən hamıya həm can sağlığı, həm də deməli məşğul olduqları sahələrdə, peşələrində, ailələrində uğurlar arzu edirəm. Hamınızı yeni il münasibəti ilə təbrik edirəm. Ötən ilə baxanda, əlbəttə ilin son günlərində insanda belə qəribə, biraz həzin, biraz da nostalji duyğuları olur. Əlbəttə bir müəllim üçün nə etmisən sualı verəndə o gördüyü iş görünməyəcək. Çünki müəllimin funksiyası təkcə nə isə öyrətmək deyil, sadəcə o öz tələbələrinin qəlbində elmə, sənətə, ədəbiyyata, mədəniyyətə maraq oyatmaqdır. Müəllimin gördüyü iş dərhal bizə çıxmır. Özümə gəldikdə isə əlbəttə bu il mənim üçün xeyli uğurlu olur. Romada, sonra Helsinkidə, Türkiyədə konferanslara qoşulmuşam, beynəlxalq konferanslara qoşulmuşam. Orada Azərbaycan mədəniyyəti ilə bağlı, Azərbaycan mühazirət ədəbiyyatı ilə bağlı belə bir sıra mövzularda məruzələr eləmişəm. Ötən il mənim Serbiyada kitabım nəşr olunub. Səhra Savaş adlı kitabım orada nəşr olunubdur. Yenə ötən il Tiflisdə ölüm yuxusu və hekayələrimdən ibarət olan bir kitabım yayınlanıb. Azərbaycanda İnsan Dənizi romanı çap olunub. Sonra belə bir sıra tədbirlərdə iştirak eləmişəm. Həm beynəlxalq səviyyəli, həm respublika səviyyəli tədbirlərdə iştirak eləmişəm. Kitab sərgilərində iştirak eləmişəm. İmza günləri keçirilib, oxucularla görüşlər olub. Yəni bu şey səpkidə. Yəni insan öz elədiklərini deməsi, anlatması, o işi görməkdən mənə daha biraz çətin gəlir. Ona görə də hər birinizi təbrik edirəm. Yeni ildə sizə böyük uğurlar arzulayıram. Belə ən xoş arzular. Xoş gördük. Mən indi Azərbaycanın göbəyində, Bakı şəhərində və Bakının da tam ortasında, mərkəzində bir dost məclisində, necə deyərlər, bütün Türk dünyasına üst tuturam. Mənim çıxış nöqtəm Azərbaycan. Fərqi yoxdur. Bütün Türk dünyasında öz soydaşlarımı təbrik edirəm. Yeni il öncəsi mənim əlbəttə arzularım yeni il təbriki ilə olacaqdır. Bu yeni il bizə qoy hər şeydən öncə birlik gətirsin. Yola saldığımız il bizim üçün Türkoloji qurultaya bir hazırlıq ili oldu. Biz bütün bu 25-ci ili Türkoloji qurultayın 100 illiyinə necə gedirik, onu necə keçirəcəyik, necə çatdıracağıq və bu cür keçdisə artıq biz 26-cı ilin astanasına gəlib çatdıq. Ən başlıca fəaliyyətimiz yenə Bakıda Türk dili araşdırmaçılarını, Türk dili sevərləri, Türk dünyasının aşiqlərini, bu sevgini özünə məslək edən, yol edən öz soydaşlarımızı görmək olacaqdır. Və yenə də onu nəzərə çatdırmaq istəyirəm ki, və ona sevinirəm ki, 1926-cı ildə necə ki, bütün SSR məkanında yalnız Bakını Türkoloji qurultay üçün hazır hesab etdilər, uyğun bildilər. Yenə onun 100 illiyinin Azərbaycanda keçirilməsi, Bakıda keçirilməsi özünün doğrudan da möhkəm həqiqətən bir əsası vardı. Bizim hörmətli prezidentimizin bu barədə fikirləri ilə şərikik. Yəni biz hər birimiz bu bayrama hazır olmalıyıq. Bizim bütün ali məktəblərimizdə, istər akademiyada, uyğun institutlarda
bu qurultayı qarşılamaq üçün kollektivdə müzakirələr, konqreslər, ayrıca günlər keçirilir. Hələ ki mənim yeni il dedikdə 26-cı il dedikdə ancaq fikrimdə, xəyalımda Türkoloji qurultayıdır və bu baxımdan öz həmkarlarıma bu barədə, bu baxımdan bu mənada böyük uğurlar arzulayıram, çalışmalar arzulayıram ki, bunu ləyaqətlə yerinə yetirək.